Hər vaxtınız xeyir, yenidən xoş gördük hər kəsi. Bu dərsimizdə biz dəyişənlərdən danışırıq. Əvvəlki dərslərimizdə biz printdən danışdıq, verilənin tipindən danışdıq, integerdən, floatdan, kompleksdən və s. Məsələn, biz print etdirəndə yazırdıq print 5 və ekrana 5 yazılırdı. Amma bu 5 bizə qalıcı olmur. Sadəcə ekrana yazırıq, bitdi. Amma məsələn, mən bu 5-i əlimdə saxlamaq istəyirəm. Sonra bu 5 mənə lazımdır. Bunun üçün biz dəyişənlərdən istifadə edirik. Yəni, dəyişənlər bir şeylər mənimsədir, onları saxlayırıq. Məsələn, A bərabərdir 5 dediyim zaman A məndə bir dəyişən olur, 5 isə onun dəyəri olur. Və yaddaşda artıq A5 saxlanır. Mən artıq A-nı istədiyim yerə çağırıq. Məsələn, print A dediyim zaman görünür ki, artıq A məndə yaddaşda var və onu çağırıram, print etdirirəm. Print etdirən zaman onun A dəyişənin dəyəri print etdirilir. Bəs bu dəyişən adlandırma necə olur? Onun haqqında biraz məlumat vermək istəyirəm. Məsələn, A bərabərdir 5 yaza bilərik. Lakin, məsələn, riyaziyyatda biz görürük, tez-tez görürük, A1 olur. A indeksində 1. Bu tipli, məsələn, işarələmə necə olar bizdə? 1 A yaza bilmərik. Yəni, bu olmaz. Olmaz. Bu yazılış yanlışdır. Əgər belə yazmaq istəyirsə, A1 yaza bilərik. Məsələn, A1 bərabər dum. Və yaxud da A alt xətt 1 daha oxunaqlı olmasını istəyiriksə, 15 yaza bilərik. Yəni, bu şəkildə adlandıra bilərik. Lakin bir dəyişən adı rəqəmlə başlaya bilməz. Məsələn, bir dəyişən adı nida kimi, dollar işarəsi kimi və s. kimi simvollarla da başlaya bilməz. Və yaxud da sadəcə rəqəmlə bir dəyişən ola bilməz. Çünki rəqəmin özü bir dəyərdir. Yəni, nəyəsə mənimsədilir, ona görə ola bilməz. Və burada keywordlər vardır. Məsələn, bir şey edinsə, printin əlgi fərqli oldu. Məsələn, mən bura as yazıram və yaxud da import yazıram. Bunların mənasını hələ ki İrəlin dəstə zaten öyrənirik, hələ ki, bilib o qarışdırma ehtiyacı yoxdur. Sadəcə bu tip rəngi fərqli olan şeylər Python-da keyword-dür. Təkcə Python-da yox, yəni bütün dillərdə belə keyword-lər vardır və onlar dəyişkən adı kimi istifadə edilə bilməzlər. Yəni bununla bağlı məhdudiyyətlər var. Bəs bir neçə dəyişkəni bir vaxtda yaratmaq və hələsən fərqli qiymətlər göndərmək necə edə bilərik? Məsələn, A yazıram 5, B 10, C 20. Mən bunu bir sətir edə bilərəmmi? Bəli, Python-ik deyirik buna. Pythonic yazılış onu göstərmək istəyirəm. Məsələn, A, B, C deyirəm və bərabərdir 5, 10, 20 deyirəm. Və bunu buradan silirəm, printə verirəm. A, B, C və separate öyrənmişdik, sep argumentini. Məsələn, bunlar nəyin ayrılsın? Məsələn, 2 çıxaqla ayrılsın, 2 alt xətlə ayrılsın, məsələn. Print etdirəm, gördüyünüz kimi 5, 10, 20, 2 xətlə 2 alt xəttdən ayrılmış olanda print etdirildi. Yəni, mən bir sətirdə A-nı, B-ni, C-ni elan etdim və onları bir şeylər mənimsətdim, bir dəyərlər mənimsətdim. Gördüyünüz ki, bunu bir sətirdə etmək, yəni, daha Python-lik olur və Python bizə verdiyi üstünlüklərdəndir. Və yaxud da üçünü də bir dəyişənə atmaq, onu necə edə bilərəm? Məsələn, üçü də bir dəyər alsın, belə deyək. Məsələn, A-da 10 olsun, B-də 10 olsun, C-də 10 olsun. Bunu necə edə bilərəm? Yenə bura gəlirəm, bu printi yuxarı aparıram, nəticəni burada görmək üçün və burada bunu təsətirdə necə edə bilərim, onu göstərmək istəyirəm. Məsələn, yazıram A bərabərdir B, o da bərabərdir C, bərabərdir 10 və bu şəkildə yenə print etdirirəm. Gördüyünüz kimi ilk bu print edildi. Niyə? Çünki A burada bizdə 5, B, 10, C, 20 gəlir bu sətirdə. Bu sətir işləyir. A, B, C, 5, 10, 20 olur. Yəni, bunun heç bir təsiri yoxdur. Sadəcə mən o dəyərin dəyişdirilməsi məsələsini göstərmək üçün saxlayıram. Məsələn, buranı dəyişirəm. 17 olsun, 25 olsun. Bir də çalışdırıram. Əvvəlcə, yuxarıdan ilk sətirdən işləməyə başlayır. Yəni, kodumuz ran edildiğində sətir-sətir ran edilir. A, 5, A, 1, 10 bu şəkildə yaradılır. A, 5, B, 17, C, 25. Bunu etdikdən sonra 13-cü sətirə gəlib, burada dəyişdirilib. Artıq A5-dir, B10-dur, C20-dir. Və bunları bu şəkildə 2 alt xəttlə ayrılmış olanda print etdirilir. Sonra gəlinir A10, B10, C10. Hətta bununla dəyişirəm, fərqi net görək deyə. Sonra gəlir, burada A1 olur, B14, C15. Və artıq mən ona tək bir sətirdə hər üçünü 10 edirəm. Gördüyünüz kimi, növbət dəfə print etdiyində hər üçü 10 olaraq print edilir. Dediyim kimi, dəyişkən adlandırmada keywordlərdən istifadə edə bilmirik. Rəqəmlə başlaya bilməz, o göstərdiyim simvollarla başlaya bilməz. Və bu şəkildə də elan edilə bilirlər, dəyər mənimsədilə bilir əvvəlcədən.
Məsələn, bir şey göstərmək istəyirəm. Biz data tiplərdən danışdıq. Int dedik, məsələn, float dedik. Başqa bir proqramlaşdırma dilində fərqi, təməl fərqlərindən birini göstərmək istəyirəm. Məsələn, int A yazısınız, qoşu nöqtəli vergül qoyusunuz və gəlisiniz sonra A'ya 5 deyə bilirsiniz. Amma Python'da buna ehtiyac yoxdur. Siz bunu, məsələn, Java'da bunu yazmadan, 28-ci sətirdə A'nın int tipində olduğunu elan etmədən birbaşa A5 yazın, onu bilmir, xəta verir. Lakin Python'da buna ehtiyac yoxdur. Elə birbaşa A5 yazdığınız zaman özü artıq A'nın int tipində olduğunu və 5 dəyərini aparır, ora mənimsədir. Dəyişənlərlə bağlı bu qədər. Növbət dərslərdə görüşənə qədər bu dərsi burada saxlayıram. Gələn dərsdə görüşənə qədər hələlik sağ olun.